Azərbaycanın gənclər siyasətini BMT qəbul edib və bir sıra ölkələrdə Azərbaycanın təcrübəsindən istifadə olunur. Gənclər və İdman Naziri Azad Rəhimov Azərbaycan gənclərinin 8-ci forumunun yekun toplantısında belə deyib. Nazir gənclərin beynəlxalq əməkdaşlıqda fəallaşdığını diqqətə çatdırıb. 3 dövlət, Azərbaycan gəncliyi dövlət proqramı imzalanıbdır. Azərbaycanın gəncləri dünyanın müxtəlif təşkilatlar təmsil olunurlar. Azərbaycan gəncləri gənclər təşkilatlarının sayı 300-dən artıqdır daha və onların arasında aparılan gənclər siyasətinə bağlı işlər çox vacib və mühümdür. Hər bir sahəni əhatə edir və biz inanırıq ki, bu forum həqiqətən də növbəti illər üçün gənclər siyasətinə, gənclər təşkilatları üçün Azərbaycan gəncliyi çox vacib və çox maraqlı olacaq. Gənclərin 8-ci forumu Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi münasibəti ilə Cümhuriyyətin varisləri Azərbaycanın gələcəyi devizi ilə keçirilib. Oktyabrın 1-də başlayan forum çərçivəsində 9 zona toplantısı, Könüllülərin Beynəlxalq Forumu, Uşaqların 10-cu Beynəlxalq Muğam müsabiqəsi və digər tədbirlər təşkil olunub. 3 ildən bir keçirilən foruma paytaxt və regionlardan 2000-ə yaxın gənc qatılıb. Cənab Prezident İlham Əliyevin qarşıya qoyduğu hədəflərdə ən vacib amillərdən biri də Azərbaycanda neft kapitalının insan kapitalına çevrilməsi faktorudur. Və məhz bu səbəbdən mən düşünürəm ki, neft kapitalı dərkən, insan kapitalına çevrilməsi deyərkən, biz məhz birinci gördüyümüz insanlardan biri gənclərdir. Və heç təsadüfi deyil ki, Azərbaycanın ümumilikdə 10 milyon əhalisinin 3 milyona yaxını gənclər təşkil edir və gənclərin bugün həyata keçdiyi işlər, əldə etdiyi nailiyyətlər, uğurlar, istər mədəniyyət, istər elm təhsil, istər idman, istər beynəlxalq rəqabətə davamlı gənclər, istər beynəlxalq arenada təmsilçilik baxımından gənclərin bugün uğurları həqiqətən də göz qabağındadır. Xalq Cümhuriyyətinin 100 illiyidir. Necə ki, 100 il öncə məhz Məhəmməd Əmir Rəsulzadənin başçılıq etdiyi o komandamız gəncləri xarici təhsilə, o cümlədən Azərbaycan təhsilinin inkişafına yönləndirmişdi, Azərbaycan dilinin qabardılması inkişafına dəstək olurdusa, 100 il sonra da məhz İlham Əliyevin də hakimiyyətliyi dövründə yenə də Azərbaycan gəncliyinin önəm sözsüz ki, göz önündədir və Azərbaycan gəncləri artıq təkcə belə də yerli deyil, artıq beynəlxalq arenada da kifayət qədər Azərbaycanı layiqincə təmsil edir. Bu həm də Azərbaycan xalqının, o cümlədən Azərbaycanımızın uğurudur. Biz demək olar ki, forumun bütün zona toplantılarında demək olar ki, iştirak etmişik bəzi regionlarımıza çıxmaq şərti ilə və mən ümidvaram ki, bu forum gənclərimizin inkişafında daha böyük rol oynayacaq. Bu tədbirdə iştirak həqiqətən də 2,5 milyon gənc arasından 2000 gəncin içərisində düşmək məncə mənim üçün böyük bir uğurdur və bu forum mənə özümü inkişaf etdirmək üçün çox böyük bir təsir olacağını düşünürəm və nəinki mənə, bütün gənclərə məncə bu forumda iştirak çox şeylər qatacaq. Azərbaycan gənclərinin ilk forumu 22 il öncə 1996-cı il fevralın 2-sində Milli Lider Heydər Əliyevin təşəbbüsü ilə keçirilib. Forumun 1-ci il dönümü münasibəti ilə gəncləri qəbul edən Ulu Öndər Heydər Əliyev ilk forumun keçirildiyi tarixin Azərbaycanda gənclər günü kimi qeyd olunması haqqında fərman imzalayıb. Gülnar Əzizova, Nayib Acıyev, CBC.